Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Akşam saatlerinde evinin karşısında güllelenen deputat Fazil Mustafa əməliyyatdan çıxıb. Bu barədə oxu azı onun kardeşi oğlu Toğrul Mustafayev məlumat verib. O bildirib ki, əməliyyat bitib və əmisinin vəziyyəti stabildir. Çox şükür əməliyyatdan çıxdı. Hər şey yaxşıdır. Hələ ki, kliniki tibbi mərkəzdə müalicəsini davam etdirir. Hər hansı özəl xəstəxanaya köçürülməsini planlaşdırmırıq. Allah şəfa versin.